Hədid surəsi var Quranda. Hədid surəsinin əvvəl ayələri ki var. Hətta onun haqqında hədislər də var ki, İsmi Azam orada gizlənib. İsmi Azam orada gizlənib. Hədid surəsinin əvvəl ayələri haqqında deyirlər ki, hədislər var ki, bunlar axirə zaman insanlar üçün nazil olub. Axirə zaman insanlar üçün nazil olub. Çünki onlar daha təfəkkürlü olacaqlar. Və tohidin lap o dərin qatlarına gedəcəklər, Allahı axtar, o elmi ayələri axtaracaqlar, çıxardacaqlar. Amma yenə də Allah-u Teala bir dənə nə qoyur? Bir sərhəd qoyur ki, bura qədər gedə bilərsiniz, buradan oyuna gedə bilməzsiniz. Və la yuhaytunə bir şeyin min ilmihi illa bi maşələ. Allahın elmini heç nə hat eləyə bilməz. Nə qədər istəyir o qədər. Nə qədər icazə verir o qədər. Rəhməti Füzuli deyir ki, əndişəyi zavd. Qılmaq olmaz, bilmək bu yetər ki, bilmək olmaz. O qədər dərinə gedməyinən ki, o sənin elmin üçün, sənin təfəkkürün üçün nəzərdə tutulmuyub, sən orada azarsan. Amma Allahı tanımağın yollarını Allah-u Teala özü göstərir sənə. Və özü də hansı formada başlayır? Qəribədir, mən bütün o ayələr yox, orada səbbəhəlillahi mafiz səmavatı və mafilərdir. Yerdə göylərdə nələr varsa Allaha təsbih deyir. Çox qəribə bir sözdür. Təsbih demək bilirsiniz də nədir? Subhanallah yəni təsbihdir. Allaha alqış demək, təsbih. Subhanallah yəni nə? Subhanallah yəni eşq olsun Allaha, belə zahir mənası. Amma daxili mənası odur ki, Allah bütün eyblərdən uzaqdır, münəzzəhdir. Allahda eyb, noksan yoxdur. Diqqət elə. Ümumiyyətlə, Allaha alqış deməyə təsbih deyərlər. Allaha təsbih elədi. Müsabbihu lillah. Təsbih deyir, alqış deyir Allah. Nə alqış? Ya alqış nə? Hansı komplimenti deyir? Belə götürəkdir. Ondan öqsan yoxdur. O, eybsizdir. Eyblər ondan uzaqdır. Buna təsbih deyərlər. Sadəcə olaraq təsbih sözü o kəslər, o varlıqlar, kəs deyəndə ki, o varlıqlar deyirlər ki, qarşıdakını neynir? Eyvdən münəzzəh bilir və düşünərək buna təsbih deyir. Deməli, o təsbih deyir, düşünərək. Və bu da hətta bəzi ayələrdə o təsbih sözünün arxası can bu sözü də deyir ki, Vəlakin la yifqəhunə təsbihə. Sadəcə siz onların təsbihini başa düşmürsünüz. Vəlakin la yifqəhunə fəqahət. Anlamırsınız. Neyi? Təsbihə. Onların təsbihini. Bu bizə bir dənə əsas verir ki, bəzən biz elə başa düşürük ki, nəyinsə təsbih deməyi hansısa bir dinlə ki, yerlərdə, göylərdə var. Onlar hamısı Allaha təsbih deyir. Biz elə bilirik ki, bir varlıq var olmağı ilə Allaha təsbih deyir. Mövcud olmağı ilə Allaha təsbih deyir. Amma Quran deyir ki, elə də öyle. O deyir. Siz başa düşmürsünüz. Hər bir varlığın özünün bir dili, özünün bir zikri varmış. Biz bunu başa düşmürük, biz bunu eşitmirik. Ax, məsələ budur. Bunu təsdiq eləyən hədislərimiz də var ki, Peyğəmbərimizdən hədisi ki, mən deyir Kəbəyə gedəndə bir daş var idi, mənə həmişə salam verərdi, mən indi də o daşı bilirəm, tanıyıram. Peyğəmbərimizin hədisidir. Qalırıq maltı məbhuldur ki, bizim başa düşmədiyimiz mövzudur. Amma bu kişi deyir ki, belə bir şey var. Ona görə daşların özünün məxsusu xüsusiyyəti var. Həqiqi daşı daşıyır, nə bilim, firuzə daşı gəzdirin üstünüzdə filan. İndi onlardan nə proseslər gedir? Allah-u Teala deyir ki, onlar təsbih deyirsiniz, bilmirsiniz. Diqqət eləyin, Allah-u Teala gör, birinci cümlədən, birinci ayədən hansı formada bizi yönəldir? Göylərdə, yerdə nə var? Allaha təsbih deyir. Bizi aparır təfəkkürə. Necə ki, Bəqərə surəsinin əvvəlində deyir, Qur'an-ı Kerim, Zalikəl kitab, La reybə fih, bu bir kitabdır, bunda şübhə yoxdur, Hudan deyil, müttəqin, müttəqiləri hidayət edir, müttəqinin sifətini açanda bilir ki, Əlləzinə yuminunu bil qeyb. O kəsdər ki, qeybə iman yetirirlər.
Bu insan normal şekilde başa düşür ki, benim görmediğim, benim dərk etmediğim, benim fəhm etmediğim bazı şeyler var, ben onu görmürəm, dərk eləmirəm, bilmirəm. Allah Teala deyir ki, biz sizinlə əhd-i peyman bağlamışdıq. Ne oldu o əhd-i peyman? Bizim razıq edir, bizim yadımıza gəlmir. Allah Teala deyirsə demək olub, biz onu keçən dəfə danışdıq. O əhd-i peyman idi ki, bizim fitrətimizdə var Allahın var olmağı. Quran özü də deyir ki, Allahla bərabər başqasını çağırmıyor, məəllah, ilahən. Bir qeyri məbudu çağırmıyor, Allah ki zaten var, onu ilə bərabər başqasını çağırma. Demir, ha, sənin içində heç nə yoxdur, əvvəl Allahı tap ki, sonra Allahı tapandan sonra başqasını çağırma, yox, zaten Allah sənin içindədir. Ağləmiz zərrədə ki, qalu bəla, dedilər, bəli, təsdiq elədilər, o məsələ... Nədir, sən qeyri-ixtiyarısan, bilirsən ki, sənin içində o Allah var. Bu fitridir. Və Allah Taala səni yönəldir sənin özvə, içərvə. Səni içəridən, sən bunu içəridən bax ki, daxildən bax ki, ayat-ı afaqdan ayat-ı ənfusi gətirir səni çıxartır. Ətrafına bax, o ətraf səni içəriyə dəvət edəcək. O ətrafdan, zahirdən batinə yollar var. Zahirə bax, ibrət götür, qayıd batinə və içər və içərdə başda islahat elə, o axtardığın xəzinə içərdədir, sənin içindədir. Allah Taala onu qoyub sənin içində. Zahir, ətraf mühit. Sənin üçün bilirsən nədir? Elə bilginən ki, bir qəliz bir aparatı işlətmək üçün bir kağız olur, ha, ki baxırsan ki, bu vasitə ilə. Ətrafa baxırsan, ətrafda baş verən hadisələr səni daxil aparır, içəri aparır. İçəridə görürsən ki, sənin içəridə o boyda mənzərin var, o boyda xəzinin var. Bu ətraf mühit onda başa düşürsən ki, bu sənin üçün yaranıb. Bu günəş, dəniz, yer, göy, ətraf, hər şey Allah deyir, mən sənin üçün yaradmışam. Gör, sənin indi içində nə var? Allah Teala insanı hara dəvət eləyir? İnsanın öz içərisinə. Və bu sözlərlə ki, yerdə, göydə hər nə var Allaha təsbih deyir.